Bir ailədə üç şey inciklik yaradar. Birincisi acıdil olmaqdır. Fikirləşməyin ki, məsələn, mən indi buyam da, dilim acıdır, kobud adamam, evdə məni belə qəbul etsinlər. Heç kim kobudluğu adi qarşılamır və heç vaxt da bu adiləşməyəcək. Yəni sən hər vaxt kobudluq eləsən, acıdil olsan, evdə qəlb qıracaqsan, kiminsə incitməsinə səbəb olacaqsan, kiminsə küsməsinə səbəb olacaqsan. Acıdil insana behişt haramdır. Bu hədisdə var. İkinci məsələ laqeydlikdir. Xəstələnib orada əzizimizdir, ailə üzvümüzdür, yaxınımızdır. Maraqlanmırıq. Problemi var. Heç elə bil o problem bizə aid deyil. Halbuki ailədir, ailədə olan hər şey bizə aiddir. Laqeydlik, ad günlərinə qarşı, xeyir işlərə qarşı, nə bilim, xoş, naxoş mövzulara qarşı laqeydlik ailədə küskünlük, inciklik yaradar. Üçüncü məsələ də bir ailədə olan sərt qaydalardır. Misal üçün, valideyn gəlir, sərt qaydalar qoyur övladı üçün, ya kişi öz xanımı üçün elə sərt qaydalar qoyur ki, bu belə olmalıdır, başqa yolu da yoxdur. Davamlı bu sərt qaydalar olarsa və bu qaydaların sayı çoxalarsa, ailədə hamı inciyər bir-birinə, ailədə hamı küsər bir-birinə. Çalışaq ailəmizdə bu cür məsələləri riayət eləməklə gözəl bir ailəyə sahib olaq.